Ana haqqında nə qədər oxusaq da, nə qədər yazsaq da, nə qədər desək də, yenə də azdır. Saçımız ağarsa da, belimiz bükülsə də, yenə də ana səsinə, ana nəfəsinə möhtacıq. Yenə də başımızı analarımızın dizləri üstünə qoyub, dünyanın bütün dərd qəmini unutmaq istəyirik. Şirinli, acılı ömür keçmişəm. Yaxşını, yamanı görüb seçmişəm. Evli eşiyliyəm, var işim peşəm. Uşaqlıq həsrəti anam gildədir. Ürək ağrısına hey dözə-dözə, duranda nadanla bəzən üz-üzə, bir səs eşidirəm: oğul, gəl bizə. Dizimin taqəti anam gildədir. Neçə anya da anam anadır. Aləm bir yanadır, o bir yanadır. O açan süfrədə şorda bal dadır. Ağzımın ləzzəti anam gillədir. Gəlini yeznənin bilir yerini, çəkir qardaş bacı dərdi sərini. Ərköyün bölüb nəvələrini, hər kəsin qisməti anam gildədir. Qızına bilmirik oduna qazın, havası isinmir otağımızın. İndi duyuram ki ocağımızın közü, hərarəti anam gildədir. Ömrün qar fəslidir, ağarıb saçım. Məni ata bilir qardaşım, bacım. Çətində mən kimin yanına qaçım? Ata şan şövkəti anam gildədir.